Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacağım. Baş verənləri sizə operativ və isti-isti çatdıracağım. Əvvəlcə anonslara nəzər salaq. Vətəndaşları avtomobili yük yerində Bakıya keçirmək istəyənlər saxlanıldı. Qiymət danışdı, 40 manat razılaşdı. Qarajdan 13 min manatlıq oğurluq edildi. Avtomobillə piyadanı vuran sürücü hadisə yerindən qaçdı. Keçmiş məhkum qadının çantasını alıb qaçdı. Balakəndən narkobaron saxlanıldı. Bakıda piyadanı vuran sürücü hadisə yerindən qaçdı. Saat 23 radələrində Binəqədi rayonunun Azadlıq prospektində naməlum sürücü idarə etdiyi minik avtomobili ilə yolu keçən 35 yaşlı kişini vurub və eyni istiqamətdə hərəkətdə edən Bakı şəhər sakini Hüseynovun idarə etdiyi Hyundai markalı avtomobilin qarşısına atıb. Nəticədə piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Binəqədi rayon polis idarəsi tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Bakıda qarajdan 13 min manatlıq oğurluq edilib. Surahan rayon polis idarəsinin 31-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki qarajların birindəki seyfdən 3 min manat pul və 10 min manat dəyərində qızıl ziynət əşyaları oğurlamaqda şübhəli bilinən Sumqayıt şəhər sakini Orucu və Abşeron rayon sakini Allahverdiyev saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Balakəndə Vitka ləqəbli narkobaron saxlanılıb. Balakən rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində əvvəllərdə narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə məhkum olunmuş rayonun Qullar kənd sakini Vitka ləqəbli Vidadi Əmraliyev saxlanılıb. Şəxsi axtarış zamanı 115 qramdan artıq narkotik vasitə olan qurudulmuş marixuana və 5,27 qram çətinə bitkisinin toxumları aşkarlanıb. Həmin tədbirlərin davamı olaraq Əmraliyev Vidadi Şəmsəddin oğlunun yaşadığı ünvana məhkəmənin qərarı əsasında axtarış aparılan zaman 4 ədəd selofan torbalarda ümumi təmiz çəkisi 7 kilogram 50 gram narkotik vasitə hesab edilən qurudulmuş marixuana, ümumi təmiz çəkisi 104,17 gram narkotik tərkibli çətənə bitkisinin toxumları, həmçinin 2 ədəd elektron tərəzi, 19 ədəd 16 kaliberli ov tüfənginin güllələri, bundan əlavə 1 ədəd 90BN835 dövlət qeydiyyat nişanı aşkar edilərək maddi sübut kimi götürülmüşdür. Faktla bağlı rayon polis şöbəsində saxlanılan şəxs barəsində cinayət işi başlanılıb istintaq aparılır. Bakıda qadına qarşı soyğunçuluq edilib, hadisə Bakının Yasamal rayonunda İbrahimbəyov küçəsində qeydə alınıb. Naməlum şəxslər Qasımovaya xəsarət yetirərək içərisində qızıl və mobil telefonu olan çantasını alıb qaçıblar. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən şəxslərdən biri, əvvəllər məhkum olunmuş Məmmədov saxlanılıb, digər şəxsin də kimliyi müəyyənləşdirilib. Araşdırmalar davam etdirilir. Koronavirus pandemiyası ilə əlaqədar olaraq xüsusi karantin rejimi tətbiq olunsa da, amma bəzi şəxslər bu karantin rejiminin tələblərini pozmağa cəhd edirlər. Bakıdan bölgələrə və eləcə də bölgələrdən Bakıya qanunsuz olaraq sərnişin daşımaq istədilər, amma Daxili İşlər Nazirliyi və Baş Prokurorluq əməkdaşları həmin şəxslərin bu qanunsuzluqlarının qarşısını aldılar. Sujet izləyək. Daxil olan əməliyyat məlumatı əsasında yük daşıma xidmətlərindən birində sürücü işləyən Sabirabad rayon sakini Samit Qədirov saxlanılıb. Araşdırma zamanı müəyyən olunub ki, Samit Qədirov Bərdə rayonunda qeydiyyatda olan və paytaxta gəlmək istəyən sürücülərdən biri ilə razılığa gələrək 40 manat müqabilində ona məxsus Vazirin 1074 markalı avtomobili idarə etdiyi evakuatorun yük yerində özünü isə evakuatorun salonunda gizlədərək xüsusi buraxılış rejimi qaydalarına riayət etmədən Bakı Ələt yolunun 65-ci kilometrində metrliyindəki xüsusi keçid postundan keçirib. Evakuator xidmətində işləyirəm. Ələt qəsəbəsinin 65-ci kilometrində dayanmışdım. Müştəri yaxınlaşdı. Qiymət danışdı, 40 manat razılaşdı. Keçirilən daha bir tədbir zamanı xüsusi karantin rejimi qaydalarına əməl etməyərək paytaxt sakini Tufan Qəmbərov və Sabirabad rayon sakini Əflatun Babalıyev tutulublar. Araşdırma zamanı müəyyən edilib ki, Tufan Qəmbərov pul müqabilində idarə etdiyi avtomobilin yük yerində Əflatun Babalıyevi gizli olaraq Bakı Ələt yolundakı xüsusi postdan keçirərək paytaxta gətirəcəyi barədə əvvəlcədən razılaşıb. Tufan Qəmbərov həmin şəxsi postdan keçirəndən bir neçə kilometr sonra polis əməkdaşları tərəfindən saxlanılıb. Postunda dala qaytardılar mən. Bəs dala qayıtmamaq üçün başqa maşına bindim. Hürmət eləyəcəm dedim. Bagajda keçirtdi məni. Sonra polislər bizi tutdular yolda. Zamanı onu məsləhət görəm ki, mən elədiyim üsuldan heç kim eləməsin. Ələtin postuna
1-2 kilometr qalmış bir nəfər əl elədi və yalvarı yapış elədi ki, hörmətli də eləyəcəm, məni bagajda keçirtkinəm. Onu bagajda keçirtdim, ələt postunu keçdik və biraz qabaqda polislər bizi saxladı və bagajdan sərnişini çıxartdı. Hər halda yaxşı iş deyil. Bu karantinə riayət eləmək lazımdır, mən də peşmanam. Bu rayon qeydiyyatı olmayanlara və yaxud da buradan rayonlara gedən Bakı qeydiyyatı olanları getməsinlər. Hər iki faktla bağlı Cinayət Məcəlləsinin 139.1.1 epidemiya əleyhinə və karantin rejimlərinin pozulması maddəsi ilə cinayətçi başlanılıb istintaq tədbirləri davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.